Martın 29-undan etibarən paytaxtın müxtəlif istiqamətlərində mərhələli şəkildə elektrikli avtobusların fəaliyyəti nəzərdə tutulub. İlk belə avtobus bugün, yəni martın 29-u 5 nömrəli marşrut xətti üzrə artıq fəaliyyətə başlayıb. Avtobusun içərisində 34 nəfərin əyləşməsi üçün yerlər nəzərdə tutulub və mövcuddur. Eyni zamanda yaşlı və hamilə şəxslərin əyləşməsi üçün xüsusi yerlər mövcuddur. Bakının marşrut xəttinə daha bir elektrik mühərrikli avtobus buraxılmışdır. Elektrik avtobusu Bakubasın istismarında olan 5 nömrəli marşrut xəttində hərəkət edir. Uzunluğu 24,4 kilometr olan marşrut xətti 20-ci sahə Nərmanov istiqamətində fəaliyyət göstərir. Məlumat üçün bildirim ki, dünyanın aparıcı elektrik mühərrikli avtobuslar istehsalçısı olan Çinin Zhongtong Bus şirkətindən test məqsədi ilə alınan elektrik avtobusu 12 metrlikdir. 34 sərnişin oturacağına malik avtobusun ümumi sərnişin tutumu 80 nəfərdir. Bateriya gücü 373 kWh olan avtobus tam enerji dolumunda 250 km məsafə qət edə bilir. Nəqliyyat vasitəsi müasir sərnişin daşıma tələblərinə tam cavab verir.